Salam dəyərli izləyicilər. Bu gün yeni bir satış videomuzla qarşınızdayıq. Bu gün sizə təqdim edəcəyimiz ev Binəqədi qəsəbəsində Mikail Jaborov küçəsində 133 nömrəli avtobus yolunun yaxınlığında yerləşən bir həyət evidir. Evin giriş darvazasını və fasadını görürsüz. Həyətinə və evin özünə keçməzdən öncə qeyd edim ki, çəkdiyimiz bu evlə bağlı hər hansı bir təəssüratınız olarsa, videomuzun şərh bölməsinə qeyd edin. Həmçinin yeni satış videolarımızdan da xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olub bildirişləri də aktiv etməyi unutmayın. Daxil olaq evin həyətinə. Həyəti ağlayla döşənib. Qeyd etdik ki, ev 1.2 sot torpaq ərazisində tikilibdi. Həyətində su sistemi var, suyun axması üçün yeri var. Ev cüt daşla tikilib, tam təmirlidir. Pəncərələri gördünüz kimi dəmir barmaqlıqlar, yəni dəmir barmaqlıqlar qoyulub, yəni şutqalıdır gece işıqlandırması var. Zirzəmsi mövcuddur, həmçinin aşağıda görürsüz. Evin ön tərəfində belə eyvan kimi xırda bir yer hazırlanıb. Yerdən 5-6 daş kürsülüdür. Qalxaq bir də bu istiqamətdə seven head sessin təqdim edək. Daxil olaq evə və evin üzü ilə də sıxından tanış edək. Evin dəhliz hissəsini görürsüz. Bütün otaqlara giriş dəhlizdəndir. Dəhlizə daxil olduq. Dəhlizə daxil olduqda sağ tərəfdə evimizin qonaq otağı yerləşir. Belə bir geniş və gözəl qonaq otağımız var. Tavanda çıxıq üçün yerlər qoyulubdur. İşıq sistemi hazırdır. Evdə su, qaz, işıq hər bir şey daimidir. İstilik sistemi baxın, otaqda görürsüz kombi fətləri. Yəni istilik sistemi də kombidir də o başdan sizə təqdim edir. Baxın, belə bir geniş qonaq otağımız var. TV standı mövcuddur həmçinin. E, Yanında müxtəlif məzərlər və kitablar da yer alır. Həmçinin qonaq otağın önündəki işıqlı dəhliz pəncərəsinə həyətə açılır. Qaydaq yerdən dəhlizə. Dəhlizə gətdikdə dəhliz və e, qonaq otağı ilə üzbəüz dəhlizimizin sol tərəfində evimizin Mətbəx yerləşir. Belə bir geniş mətbəximiz var. Mətbəx işıqlıdır. Pəncərəsin evin həyətinə açılır. Tam hazır, təmirlidir. Yenidən dərinizə keçək. Məktəbə yoldu yollar dayanacağı, məktəbə və ehtiyac olan bütün ixtisas məktəblərindən yaxın bir ərazidədir. Yaxınlıqda mon kompleks də var həmçinin. Ehtiyaclarınızdan hər bir şeyə çox yaxın bir ərazidədir. Ev tam təmirlidir. Gir yaşa bir evdir. Dəhlizə qaldıq və dəhlizdə irəllədikdə də, mətbəxdən sonra dəhlizin sol tərəfində evimizin birinci yataq otağı yerləşir. Qeyd edək ki, ev ümumilikdə 3 otaqdan ibarətdir. Bir qonaq otağı və iki yataq otağından. Hazırda birinci yataq otağındayıq. Bu otaq da işıqlıdır, pəncərəsi var, yan tərəfi açılır və buranın da, ümumiyyətlə evin bütün pəncərələri reşotkalı, yəni dəmir barmaqlıqlar qoyulubdur. Qayıtdıq yenidən dəhlizə, dəhlizin tavan hissəsini də sizə təqdim edək. Baxın, belə bir dizayn verilib. Təhrizə qayıtdıqda birinci yataq otağının yanındır. Evimizin ikinci yataq otağı yerləşir. Çox gözəl zövqlə aboy seçilib, yəni divar kağızları seçilibdir. Pəncərəsi çox gözəl, geniş bir pəncərəsi var, qonaq otağındakı kimi. Yəni yataq otağı da işıqlıdır. Pəncərəsi evin arxa tərəfinə açılır. Baxın, yataq otağında tavanda belə bir formada verilibdir. Sənədi, bələdiyyə sənədi və qeydiyyat onu elədi, evə qeydiyyata düşə bilərsiz. Yenidən də sizə qayıtdıq və son olaraq evimizin sanitar qovşağını sizə təqdim edək. Sanitar qovşağını görürsüz evimizin havalandırması mövcuddur, tam təmirli hazırdır. Evdə e, bələdiyyə sanitar qovşağda hamam, tualet hər ikisi bir yerdədir. Bineqədi qəsəbəsində, Mikacov boru küncəsində, 133 nömrəli avtobus yolunun yaxınlığında yerləşir. 48000 manata bu ev satışa çıxır. Real alıcı ilə qiymətlə razılaşma olacaq. Satıcı ilə əlaqə saxlamaq istəsəniz, videomuzun sol aşağı küncündə gördüyünüz nömrələrlə əlaqə saxlayaq. E, siz maraqlandıra ünvanları, e, suallar ünvanları və həmçinin evi gəlib yerində də görə bilərsiniz. Həmçinin siz öz əmlakınızın reklamını əmlakət saytımızda, Facebook və Instagram səhifələrimizdə və YouTube kanalımızda yerləşdirmək istəsəniz, bunun üçün videomuzun sol aşağı küncündə gördüyünüz nömrələrlə əlaqə saxlaya və sifarişinizi verə bilərsiniz. Bu günlük bizdən bu qədər. Növbəti satış videolarımızda görüşmək ümidi ilə hələlik